içi bağlar. Mən əsir yeşkən bir xeyli zamandır. O yeşkinə Fərhad məzlunda yalandır. Mən əsir yeşkən bir xeyli zamandır. O yeşkinə Fərhad məzlunda yalandır. Sən burada kim olmalıdır? Fərhad məzlunda yalandır. Mən əsir yeşkən bir xeyli zamandır. O yeşkənə Fərhad məzlunda yalandır. Yeşkinə Fərhad məzlunda yalandır. Mən əsir yeşkən bir xeyli zamandır. O yeşkənə Fərhad məzlunda yalandır. Mən əsir yeşkən bir xeyli zamandır. O yeşkinə Fərhad məzlunda yalandır. Mən əsir yeşkən bir xeyli zamandır. O yeşkənə Fərhad məzlunda yalandır.